Hiçbir tesir olmayacak çünkü orada o barada danışılmayacak. Sadece bizim sakinleştirme içindi. Hiçbir tesir de olmayacak. Karabağ'da hiç vakit kaytarılmayacak. Yani inanmıram rayonların kaytarılma yani meselesi hal olsun ama hal daha sakinleşebilir bir kadar var. Hiçbir netice olmayacak. Söz nasıl bu barada son malumattan haberim yoktu ama yani ki sülh yoluna hal olacak. Hiçbir neticesi olmayacak çünkü olsaydı evvel olardı da. Belə. Heç nə. Belki görüş. Mən o görüşdə bir dənə şəkli gördüm. Demək olar ki Putinlə İlham Əliyevin qarşısına meyvə qoyulmuşdu, amma Ermənistan prezidentinin qarşısına meyvə qoyulmamışdı. Yəqin ki bizimkilər qələbə çalarlar da orada. Məncə Azərbaycan Respublikasının prezidenti Azərbaycana sərf olan bir məsələlərə qərarı verəcək. Məncə Putin da mənim fikrimcə Ermənistan tərəfini tutacaq, amma İlham Əliyev Azərbaycanın suverenliyini qurmaq üçün Azərbaycan tərəfini saxlayacaq. Məncə yenə eyni vəziyyətə qayıdacaq, eyni stabil vəziyyət, uzaqbaşı atəşkəs elan olunacaq, yəni sabitlik, yenə də sabitlik, yenə də gözləməli olacaq ki, torpaqlar nə vaxt qayıdacaq. Bilirsiniz, Jirinovskinin bir dənə yaxşı sözü var. Ruslar deyirlər ki, on şut Putin'a, no, onun bir dənə yaxşı ağlı sözü var. Ключи от мира в кабинете Путина. Belə deyə də, hegemon dövlətlərdən iki dənədir. Biri Amerikada, Birləşmiş Ştatlar, biri də Rusiyada. Və təbii ki, onlar hansı çərçivədə istəsələr, o yönə də çevirə bilərlər, istənilən siyasətlə. Alan da odur, verən də odur, belə bir çıxmaz. Mən inanmıram. Heç bir. Yəni, eyni, hər şey eyni qalacaq görüşlərə. Mənim fikrimcə çox böyük bir təsir ola bilər. Mənim fikrimcə Sarkisyan Putinə qulaq asan bir şəxsdir və Putin nə desə Sarkisyan onu həlləməyə hazır olacaq. Açar onların əlindədir, Rusiyanın əlindədir. İstəsə, elə bir gün qaytarar. O heç bir kömək olmayacaq. Çünki o özü lehinədir ki, Qarabağ qalsın Ermənistanda. Əslində, böyük bir dövlət kimi, dövlətin prezidenti kimi Putinin çox böyük ola bilər. Yəni, nə deyək də, böyük qardaşdır. Mən istəyərim müharibə yolu ilə həll olunsun. Çünki mən özüm müharibə hazıram. Təbii ki, sülh yolu. Yəni, müharibə dövrü deyil bu dövr. Müharibənin çox böyük problemləri, çox böyük nəticələri ola bilər. Mənfi təbii ki. Müharibə, çünki qanla alınan torpaq ancaq qanla da geri qaytarıla bilər. Müharibə yolu ilə. Gözəl olardı ki, sülh yolu ilə həll olunsun. Amma mən fikrimcə, Azərbaycan Respublikası çox zəif ölkə deyil. Ermənistan Respublikasına qarşına çıxa biləcək və qələbə qazana bilər müharibə yoluna dalınsa. İstər sülh, istər müharibə fərq eləməz, o həll olunmalıdır. Və inanıram ki, bütün Azərbaycan, yəni İgid oğulları da, hamısı da bunda canla başdan xidmət edəcəklər. Öz rollarını göstərəcəklər. Ancaq müharibə. Yenidən bir daha müharibə başlasa, yenə də zəiflik edəcək, inkişafdan geri qayıdacaq, yenidən bir çox vaxt tələb olunacaq ki, biz qalxaq step by step, sonra yəni bunların hamısı vaxt tələb eləyəcək. Üstəlik bizə itki lazım deyil, qan tökülməsi lazım deyil məncə. Başqa nə deyə bilərəm? Sülh yolu ilə də, əgər diplomatlar yaxşı işləsə, sülh yolu ilə ala bilərik.